Media mərkəzində azadlıqdan məhrum etmə yerlərinin müşahidəsi İctimai Birliyinin təşkilatçılığı ilə vaxtından əvvəl şərti azad etmə institutunun təbliği layihəsi çərçivəsində dəyirmi masa keçirilib. Layihə haqqında məlumat verən İctimai Birliyinin rəhbəri Kamil Səlimovun sözlərinə görə, məqsəd azadlıqdan məhrum etmə yerlərində cəza çəkən məhkumların və penitensiyar xidmət əməkdaşlarının vaxtından əvvəl şərti azad etmə institutu barədə məlumatlandırılması, onların bu sahədəki yerli və beynəlxalq təcrübə və qanunvericilik aktları, habelə bu institutun icra mexanizmləri ilə tanış edilmələridir. Onun sözlərinə görə birliyin apardığı monitoringin nəticələri zamanı məlum olub ki, məhkumların çoxu vaxtından əvvəl şərti azad edilməklə bağlı geniş məlumatlara malik deyillər. Eyni zamanda məhkumların bu hüquqlarının təmin olunması sahəsində müəyyən problemlər də var. Problemlərə toxunan Natiq bildirib ki, məhkumların vaxtından əvvəl azad etmə məsələsinə məhkəmədə baxılmalıdır. Bu sistemə isə penitensiyar xidmət və prokurorluq nəzarət edir. Mövcud problemlər barədə danışan Kamil Səlimov bildirib ki, cəza çəkmə müəssisələrində cəza çəkənlərin işlə məşğul olmaları üçün şərait yaradılmalıdır. Penitensiyar xidmətin əməkdaşı Adil Ağayev isə məhkumların müəssisədə məşğulluq səviyyəsinin artırılması üçün tədbirlər görüldüyünü vurgulayıb. Onun sözlərinə görə, ötən illə müqayisədə məhkumların təsərrüfat işlərinə cəlb olunması ilə onların fiziki və hüquqi şəxslərə vurduqları ziyanın ödənilməsi halları artıb.